Bu daimi olmayan dünyada mənim ömrüm həsrət və qüssə ilə başa çatdı. Vətən sevgisi üzündən çox tədbirlərə əl atdım. Ancaq səyim bir nəticə vermədi. Bu əsirdə bir könül sahibi görmədim. Türklərin və İran torpağının böyükləri hamısı Çin xalqı kimi yatmışdılar. Cavanlığım getdi, qüvvəm puç oldu. Zövqlü və ehtiraslı bir cavan görmədim. Dəniz yolu ilə Ruma səfər etdim. Yeni əlifbanı o ölkədə bütün dövlət başçılarına göstərdim. Xəyalım çiğ deyildi, çox pişkin idi. Birər-birər mənə yüz sağ ol dedilər. Dünya gözümdə behişt bağına döndü. Mənə böyük cəlal düzəltdilər. Şaha layiq peşkəşlərlə əzizlədilər. Dünya muradımca idi. Fələk mehribandı. O dəqiqədə səadət mənimlə həmnəfəsdi. Birdən bir sarı üzlü kişici mənim arzu piyalama zəhər damızdırdı. Onun vəzirlərin yanına yolu vardı. Məni dinin və dövlətin düşməni kimi qələmə verdi. O natəmiz kişi bu ittiham ilə məni hər kəsin yanında xatırlayırdı. O türkləri dəhşətə saldı. Dövlət şurası başçılarını qorxutdu. 10 illik zəhmətim onun sayəsində heç oldu. Yerdən sızıltımı göy eşitdi. Pak Allah mənim köməyimə çatsın. Qiyamətdə ondan mənim qisasımı alsın. Eşitdim ki, onun atası uşaqlıqda Qəzvində üzü tüksüzlərdən biri imiş. O ay üzlü bir çox illər uzunu hamamlarda kisə çəkən olubmuş. Azada Şahənşahın dövründə heyf ki bir vəzir olmuşdu. Ey İran cəmaəti, layiq deyil ki, məhfulun birisi belə fəal olsun. Çarəsiz Rum torpağından qayıtdım. Orada qalmaq mənim üçün uğursuz idi. Bu nəticəsiz gedib gəlmək haqqında orada Tehrana xəbər göndərdim. Elmlər vəzirinin adına yoldan ürəksevən bir məktub yazdım. Yeni əlifbanı ona nişan verdim. Onun üçün behişdə yeni qapı açdım. Bilmirəm onun himmətimi alçaq idi. Ya o gecə gündüz sərxoş idi. Bu vəzir mənə cavab vermədi. Məqsədim üçün əl tutmadı. Başqa bir vəzir də dodaqlarını tərpətmişdi. Bu məsələ haqqında öz fikrini demişdi ki, biz İran xalqı kiçikdən böyüyə qədər, atəşpərəstdən, xristiyandan, farsdan, türkə qədər hamımız zirək və mərifət sahibləriyik. Zəka üzündən həmişə fikirdəyik. Yazının çətinliyindən qorxumuz yoxdur. Çala çuxurdan çıxmaq üçün korlara yol göstərən lazımdır. Heç kəsdən yeni yazı qəbul etmərik. Bizim öz yazımız və öz fikrimiz kifayətdir. Sonra bu fikri ilə güvənmişdi. Əlinin içi ilə saqqalını tumarlamışdı. O məclisdə sırayla oturanların hamısı ona demişdi. Sağ ol, ey fikir deyən. Doğru sözünə min afərin olsun. Hikmətdə sənə heç kəs bərabər ola bilməz. Qəlbin işıqlıdır, sözün sağlamdır. Onu rədd etmək üçün Ərəstu belə cavab tapmaz. Təəssüf ki, gözəl xasiyyətli Şahənşahın vəzirlərin axmaqlığından xəbəri yoxdur. Heyf ki, fərasətli və huşlu Şahənşah heyvərələrin işindən sakit oturur. Heyf ki, ədalətli hökm verən bu əlifbanı başdan başa görmədi. Heyf ki, onun parlaq dövründə abırlı bir vəzir görmədi. Hamısı tövməkar, hünərsiz, ağılsızdılar. Kim onların adını yaxşılıqla çəkər?
Hərçənd onun dövrünün başlanğıcında şərqdə ildırım kimi bir vəzir parladı. Ancaq o ruslar ölkəsində vəzirlik edən Baris kimi bir vəzir idi. Bütün işləri şahın qarışacağı olmadan gördüyü üçün ömrü Baris kimi zay oldu. Bu rəmzi bu padşah anlarsa, onun ömrü günəş və ay kimi olsun ki, dövlət millətin pərəstarı olmalıdır. Millət dövlətin pərəstarı olmamalıdır. Ey Keykubadın taxtında əyləşən, onun üzərində şahlığın daimi olsun. Eşitdinmi ki, Rus ölkəsində himmətlə, qeyrətlə, namusla Aleksandr Rus millətinə nə yaxşılıq etdi? Ad çıxarmaqda dünyada kişi oldu. Eşitdinmi ki, Palmerston Britaniyalılar üçün nələr etdi? Sən Wilhelmi, o ağıllı elm sahibi kralı eşitdinmi? Zəhmət və çalışmaqdan bir an belə rahatlanmır. Ona görə də dövründə mülk-ü behişt kimidir. Sən Bismarck-ı eşitdinmi ki, başını göylərə yüksətdi? Onun fikrindən nə cür tədbirlər baş verdi? Vətəni uğrunda müharibə etdi. Eşitdinmi ki, İnişil Haribaldi öz ay üzlü arvadı ilə nə kimi cəsarətli müharibələr etdi? Vətənini yadlardan təmizlədi. Hər yerdəki o döyüşlə məşğul idi, arvadı arxasında ona kömək idi. Sən Lincolnun canını millətə necə qurban etdiyini eşitdinmi? Thierry eşidibsənmi ki, indi onun ömründən 80 il keçir, vətəni üçün həmişə kədərlidir. O, pul və rahatlıq qayğısında deyildi. Ey padşah, vəzirləri nə etmişlər? Onların işinə özün şahid ol. Vəzirlərin nöqsansız bir iş görməmişlər. Onlar gah qarınlarının dərdindədirlər, gah kisələrinin. Elə isə onlar bir arpaya dəyməzlər. Ey şahlar şahı, onları qapından qov, elmli düşüncəli vəzirlər axtar, nəcabəti burax, bacarıq axtar ki, məmləkət yenə bəzəklə istədiyin qədər bəzənsin. Yeni əlifbanı işə salsınlar, xoşbaxtlıq ağacını meyvələndirsinlər.